Peşə yönümü məsləhət xidməti nədir və hansı istiqamətləri əhatə edir? Peşə yönümü məsləhət xidməti gənclərə, işsiz və iş axtaran şəxslərə öz təhsilinə, bacarığına və maraqlarına uyğun peşə seçməyə kömək edən dəstək xidmətidir. Xidmətin əsas istiqamətlərinə şəxsi xüsusiyyətlərə və bacarıqlara uyğun peşə seçiminə dəstək, əmək bazarında mövcud vəziyyət haqqında məlumatlandırma, karyera hədəfinin qurulması və planlaşdırılmasına dəstək, iş axtarışı üsulları, CV yazmaq və müsahibəyə hazırlaşmaq üzrə köməklik göstərilməsi daxildir.